telefon necə işləyir? Uşaq-uşaq suallar. Bütün səslər vibrasiya və ya cisimlərin titrəməsi, irəli-geri hərəkəti nəticəsində yaranır. Bir cisim titrədikdə, ətrafdakı molekullar da titriyir. Bu zaman hava, su və bərk maddələr vasitəsilə yayıla bilən səs dalğası yaradır. Telefonda titrəyişi hiss edən detallar var. Dəstəyin yuxarı və aşağı hissəsindəki diskdə səsimiz əks olunur və o, elektrik siqnallarına çevrilir. Elektrik siqnalları telefon kabelindən keçə və yenidən səsə çevrilə bilir. Telefonlar elektriklə işlədiyi üçün naqillərə qoşulur. Telefondakı hər bir rəqəmin özünün elektrik siqnalı var və bu nömrələrin düzgün birləşməsi dostunuzun telefonunu tanımağa imkan verir. Yığdığınız nömrələr zənginizi lazımi yerə yönləndirən yerli telefon stansiyasına gedir. Zəng siqnalları yerdəki və yaxud havadan asılmış kabellərdən keçir. Uzaq məsafələrə zəng isə mikrodalğalar vasitəsilə yayılır. Dostunuzun yerləşdiyi ərazidə qəbul stansiyasındakı antenlər bu dalğaları alır və yenidən elektrik siqnallarına çevirir. Bundan sonra həmin zəng dostunuzun telefonuna siqnal kimi göndərilir və bütün bu proses cəmi bir neçə saniyə çəkir.